Azərbaycan teatr və kino salnaməsinə özünə məxsus səhifə yazan, yaratdığı bənzərsiz obrazlar qalereyasında fərdi yaradıcılıq manierası, fərqli sənətkar dəsti xətti ilə seçilən xalq artisti İlham Namik Kamal. O, sənətə gəldiyi vaxtlardan tamaşaçı rəğbəti, halal sənətkar şöhrəti qazanıb. Heç vaxt qazandığı uğurlarla kifayətlənməyib, daim yeni tamaşalara, filmlərə can atıb, sənətdə təzə söz deməyə tələsib. İllər ötdükcə, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin kafedra müdiri, professoru kimi sənətin sirlərini gənc nəsillərə öyrətməyə mənəvi ehtiyac duyub. Bu yolda da layiqli uğurlar qazanıb. Beləliklə sizi İlham Namik Kamal ünvanlı sənətkar ömrünün bar bəhərli səhifələrinə telesəyahətə dəvət edirik, əziz tamaşaçılar. Bələdçimiz sənətkarın özü, xalq artisti, professor İlham Namik Kamaldır. 9 yanvar 1949-cu ildə anadan olmuşam. Əslimiz Şamaxının Sarıtorba məhəlləsindədir. Deməli, 1966-cı ildə Bakıda 31 nömrəli məktəbi bitirib, elə həmin ildə də İncəsənət İnstitutunun dram kino kursuna daxil olmuşam. Böyük, müqtədir, görkəmli sənət müəllimlərim olub. Məni İnstituta qəbul eləyib SSRİ xalq artisti Adil İskəndərov. Sonra müəyyən müddət keçəndən sonra Adil müəllimin kino studiyası ilə işinlə əlaqədar, sonra başqa bir böyük sənətkar Rıza Təhmasib mənə dərs deyib. Ondan sonra Zəfər Nemətov, Fikrət Sultanov. Teatrda isə əlbəttə ki, müqtədir sənətkarımız, novator rejissorumuz Tofiq Kazımov. Milli Dram Teatrında. Onu qeyd edə bilərəm ki, babam Ağacəfər Əhmədov Azərbaycanın ilk manufaktura tacirlərindən idi. Atam mühəndis energetik olub, anam Şeydə xanım Əhmədova. Evdar qadın olub. Onu da qeyd edeyim ki, anam Şeydə xanım bir evdə atam başda olmaqla 4 kişiyə qulluq eləyib. Hesab edirəm ki, bugün teatr həyətində İlham müəllimin, İlham Əhmədovun özünə məxsus bir xüsusi bir yeri var. Mən fürsətdən istifadə edib həm nazir kimi, həm də bir tamaşaçı kimi onu ürəkdən yubiley münasibətli təbrik edirəm. Biz İlham Əhmədovla 1966-cı ildə Bakı şəhəri 31 nömrəli məktəbini eyni vaxtda qurtarmışıq. Təbii ki, bizim məzunların içərində İlham Əhmədovun özünün yeri var idi. Bu baxımdan ki, İlham bizim məktəbdə həm şagirdlərin, həm müəllimlərin hamısının sevimlisi idi. İlham Əhmədov öz səmimiyyəti ilə, öz istedadı və çalışqanlığı ilə hamımızın diqqətini cəlb edirdi və özünə böyük hörmət qazandırırdı. Yox, Mirandalina nankör qadındır. Mən təcili olaraq bu mehmanxananı tərk edirəm. Lap düz iş görürsünüz. Siz zadəgansınız. Siz də mənimlə bərabər getməlisiniz. Mən hara getməliyəm ki? Mən elə... mən sizi yer taparam. Bu mənim boynum. Dərzlər mənim boynum. Düzdür.
bir nankör kadındır. Ah. Ben onun için gör neler eləmişəm. Ben ona yaylıq bağışladım. Oh. Ama gör o benim başıma ne tür oyun getirdi. Ben bu mehmanxananı müflis eləyəcəm. Ah. O iki aktrisanı da tovlamışam ki köçüb getsinler. Təzə xəbər. Sinyor Qram. Hansı aktrisaları? Onlar kimlerdi ha? Onlar da Artezia, Dianira. Necə? Beyim onlar Əsilzade xanım değiller. Əsilzade nedir? Aktrisadır. Zarafatçı uydurmuşdular. İndi dəstələri gəlib çıxıb köçüb gittiler. İlham Namı Kemal deyəndə təbii ki bütün fikirler uzaq keçmişə gedir. Yəni bizim məktəb illərimizə, 31 nömrəli məktəb, onun ayrı-ayrı müəllimləri olub. Amma son illər oxuyanda onun müəllimi Zəfər Nemətov olub. Və təbii ki, yəni 4-cü kursda Zəfər Nemətov onu dərs deyib və onlar tamaşa hazırlamışlar. Malyerin George Dandin əsərini, İlham da orada George Dandin'i oynuyordu və özünü çox gələcəyə ümid bəsləyən bir aktyor kimi göstərdi. İlham artıq çox populyar olub, onu hamı tanıyır. Mənə deyir ki, aktyorun ən böyük fərəhi də odur ki, onu hər yerdə tanısınlar, onu hər yerdə görsünlər, sevsinlər və İlham Namiq Kemal çox belə mənə deyir ki, maraqlı və gözəl bir həyat yaşayır. Mənim gözəli, ev yox. Bilirəm, həyat çətindir. Zamanə də çətindir. İnsanlar dəyişib. Çox əzab, əziyyət içindədir. Amma sabah, sabah hər şey əvvəlkilər tək olacaq. Hər şey. Necə? Hər şey əvvəlki kimi olacaq? Hər şey əvvəlki tək olacaq. Sabah nə edəcəksin? Sabah ilan edeceğim. Ki sen deli değilsen. Elbette deli değilim. Yok! Şöyle. Yok, kurban olum sana. Hiç kime işte deme. Diyarın zilebi, bilir de sakla. Bilirsin, sen deli olanda, öyle sevimli, öyle muhabbet de olursan ki, öyle bir kime sana tezeden vurmuram. Hiç. Başa çıkarsan, hiç kime deme. Mənə təzədən vurulmuşam. Aramızda qalsın, hə? O kənarda baxanlar hamısı eləmişsin ki, sən dəli olmuşsan. Akşamlar hamı yatandansa ikimiz oturarıq deyil. Söhbətləşərik, danışarıq. Dur, yox, mən yorulmuşam, mən daha yox, dəli ola bilmirəm, başa düşünə məni. Qurban olursan. Bacarmıram. Yox, qurbanısın. Yox, ölüm ayaqlarının altında. Sən dəli olmalısın. Ağıl olmamaqsın. Sakit ol. Yox, heç kimə heç kimə yox. Heç kimə yox. Sen deli yapsın. Axı mən deli olabilmirəm. Mən normal adam olmaq istəyirəm. Gənclik illərindən mən onu tanıyıram. Onun keçdiyi yolları, onun çalışdığı teatrı, oynadığı rollar hamı mənim gözümün qabağından keçir. Çünki İlham Namiq Kemal'ın hər bir rolu tamaşaçıda həmişə təsir bağışlayıb. Teatrın özünün funksiyası çox böyükdür. O tamaşaçını həm güldürür, həm ağladır, həm də fikirləşməyə məcbur edir. Gülüş də fikirləşməyə məcbur edir. Çünki gülüşün arxasında həm mənfi, həm müsbət emosiyalar durur. İlhamın oynadığı rollarda nikbillik var, gülüş var, cəmiyyətdə olan nöqsanlara bir etiraz var, gələcəyə müsbət baxışlar var. Mən İlham Namiq Kemal'ın yaradıcılıq fəaliyyəti ilə tanış oldum. Nə qədər geniş diapazon, nə qədər bir-biri ilə fərqli olan obrazları ifa etmək, nə qədər klassiklərə müraciət etmək, bu sözləri, bu fikirləri yadda saxlamaq, əzbərdən tamaşaçılara çatdırmaq hər adama nəsib olmur. Hər adam, hər aktyor insanı ürəkdən güldürə bilmir. Namiq Kemal həmişə insanları çox təbii formada gülüşlərə qərq edir. İndi kimin növbəsidir? Hə? Ay, sağ ol. Qırmızı knopkanın. Gəlirəm! Ay, sağ ol!
dəqiqə səsindən bilinir ki, tərbiyəli toğuldur. Gəl, gəl mənim amaşım, gəl! İlham müəllim sadəcə güldürmür, eyni zamanda güldürməklə bərabər düşündürür. İlham müəllimin səhnə mövzuları həmişə günümüzlə səsləşir. Əgər bu 70-ci illər idisə, həmin dövrün bürokratiyasını, həmin dövrün formalizmini gülür və həmin ona bir insanların sadə bir baxışını ortaya qoyurdu. Əgər bu 2000-ci illərdə isə indi bir sıra personajların pula hərisliyini və yaxud da ki, özünün nə yolla olur olsun həyatda önə çıxartmaq cəhdlərini cəmiyyətə göstərir və buna da yenə də satirik bir gülüş ortaya qoyur. İstedadlı aktyordur, gözəl təşkilatçıdır. Onun teatr truppasından onlarla gənc sənətkar formalaşmış və sonradan sərbəst şəkildə digər teatrların səhnəsində öz həyat yolunu davam etdirməyə başlamışdılar. Gözəl ziyalıdır, o tək teatr, incəsənət məsələlərlə məşğul olmur. Eynimizdə, həyatımızda gedən proseslərə də vaxtaşırı bir ziyalı kimi mövqeyini bildirir. Gözəl insandır, onunla söhbət etmək, təmasda olmaq, hansısa məsələni müzakirə etmək çox asan və rahatçılıqdır. Onun fəaliyyətinə, onun tamaşalarına baxdıqda bir anlığa təsirat yarana bilər ki, bunu yaratmaq çox asandır. İstənilən insan İlham Namiq Kəmal kimi güldürə bilər, düşündürə bilər. Ancaq bu çox çətinliklə başa gəlir. Bu gündən mən sənin qulunam, qulun. Bax, bilirsən, bu qoca adamın cavan qız alması həmişə baha başa gəlib də. Bu elə babamızın da vaxtında belə olub, indi də belədir, həmişə belə olacaq. Ya qoca salmışam, mən dəyərəm min cavana. Qalmədim düz boyu uçam, heç kəs deməz mənə qoca.
Dram teatrında çox obrazlar ifa eləmişəm. Milli dram teatrından paralel musiqili komediya teatrında dəvət eləyiblər, orada iştirak eləmişəm. Bir müddət keçəndən sonra İlham Miniatür Teatrının bilavasitə yaranmasına səbəbkar olmuşam. Bu teatr universitetlə teatr arasında bir körpü idi. Xanım, bu cüzü yüngül iş deyilmiş. Bəlkə çox çətin, ağır işmiş. Gerekdir ki bu işte, benim çaldığımın eseri ya barışın ya da siyah jordanın başında çatırsın. Başa düşmedim baba, ne demiş, necə yani? Cadun eseri ya barışın ya siyah jordanın başında çatırsın. Hanım, eğer ben Şahbaz Bey'e el vursam, bana bak, bana bak. Gerekdir ki onun canına bak. Şimdi sen de dedim ki bu fikri onun hayalinden çıkartsın. Ama olabilir ki bu işten o azarlasın, ağlına rəhmə gəlsin, yak şolak olsun. Çünkü çok uşağdır o cavan. Bu ya Allah'ı sevirsen baba, derviş böyle danışma. Bu işler tamam ondan ötürüdür ki Şahbaz bir gün de gözümüzden uzaklaşmasın. Necə onun canına cin müsallat olmağa razı olaq? İşte gereğidir ki diblara! Cinalara! Parşı xarab eləsinlər, altın üstünə çevirsinlər ki daha Şahbaz Bey ona gelmək niyyətindən düşsün. Ya ki, Marri qulzuna... Marri qulzuna, hökmənin göyü! Siyon jordana boynun olsun, Şahbaz Bey ona gelmək niyyətindən düşsün bu işin... Bundan başqa, şahresi yok var. Baba derviş, bu necə mümkün işdir, belə iş eləmək var mı? Bir neçə şey altına əmr eləmişəm. Həmişə Şişa qalasında İsulu və Şeyxi Molla'nın arasında fitnə bəxan sazdalıb onları dinç qoymasınlar. İlham Namik Kəlalın hələ rollərini görməmiş, onunla tanış olanda o vaxt çox cavan idi. Mənə elə gəldi ki, fakturası etibarı ilə bu cavan oğlan özü kimi gənc, müsbət qəhrəmanlar obrazların yaradacaq bir aktyordur. Və hətta mənə gəldi ki, o Hamlet'i də ifa eləyə bilər. Amma sonra onun yaradıcılığına tanış olanda gördüm ki, onun istiqaməti əsasən yumoristik, satirik istiqamətdir. Komik rollərdə çıxış eləyir və uğurla çıxış eləyir. Amma buna baxmayaraq, İlham bir dəfə biraz Hamlet rolünü oynadı. Mənim Şəhərin Yay Günləri piyesində bir personaj var, Firuz. Və onun bir dostu Ağarəfi, pullu adamlardan biridir. Bunların da bir şahkarı var, daha doğrusu Ağarəfinin bir şahkarı var ki, bu Firuzə deyir ki, sən vaxtı ilə bir yerdə oxumuşuq xarici dillər institutunda, sən Hamletin monologunu yaxşı deyirsən, bunu denən. Və səhnədə İlham bunu öyrəndi ingiliscə, to word not to be, olum ya ölüm məşhur monologunu ingiliscə söylüyordu, Hamletin monologunu söylüyordu. Və yadda qalan bir obraz yaratmışdı. Sonra adamın piyesində oynadı, onun mənim yaradıcılığımla bağlı rollərindən biri Evləri Köndələn Yar televiziya tamaşasında Ramiz Həsənoğlunun Paşa Paşa 3 obrazı idi ki, yadda qılan bir obraz yaratmışdı. Və nəhayət İlham öz teatrını yaratdı və mən minnətdaram ki, o teatrda
mənim zəncir hekayəm əsasında, Qaravəlli piyesim əsasında da tamaşa demək orada verdi. Uğurlu tamaşa idi. Mənlə bağlı şeylərdən danışıram, çünki orada mən bilavasitə məşqlərdə də iştirak eləmişəm, filmin çəkilişində də müşahidə eləmişəm onu. Amma təbii ki, onun başqa rolləri də var, başqa uğurlu rolləri də var. Mən onu bizim ən istedadlı komik aktyorlardan biri kimi, ümumiyyətlə ən istedadlı aktyorlardan biri kimi qavrayıram və onu həm aktyorluq içində, həm rejissorluq fəaliyyətində uğurlar arzulayıram. Cənik, sən çox gözəl insansən, cəmaata xoşbaxtlıq getirirsən, xoş günlər getirirsən. Bax, indi də gedirsən iki dənə cavanın içində, Allah sən ölüb-ölüb rəhmət edir. Allah sənə dönənlərə rəhmət edirsən. Cənik. Həkər. Bir şey soruşum sənə. Soruş. Məhz o dünyaya inanırsan. Mənim ona baxdım da, mən sənin pullarımı sayıram, öz pullarımı sayıram. Yaşı. İnkir minkir necə? O kimdir? Haa, inkir minkir, o dünyanın revizoru. Soruşmaq ayıb olmasın, bunu məndən niyə soruşursan, hə? Oraya soruşuram ki, Cəhənik, mən heç olmasa 5-6 sabah iş görmüşəm, nə olsun da vaxtında? Razımla razımla məhzı, səhv salmışam, amma sabah işlər görmüşəm. Yaşı, sən biz o dünyada cavab vermək üçün bir savab iş görmüşsən. Bu işləri görəndə mən də sənin yanında dərdim, bəyə mu? Ay, zalim, ay, zalim. Deməli, o dünyada da məhzı mənim hesabıma, şotuma yaşamazsın sən. Kəniş nə, uşaqlıq dostu da öyrə bəcəm. Uşaqlıq, həm gənclik, həm də üzüm qocalığa doğru. Cənik, olar ki, mən də sənə bir-iki dənə sual yönəldim də, hə? İniyəsən? Yönəldim də. Ha, yönəl. Gidə, ikisimiz gidəndə, ikişi sən dinə görək. O, yenimin də hamdəydi onlara. Əvvəllər Türkiyədə, sonra Hindistanda, sonra Çində. Bildim. Oralarda əlbəttə sən fəlsəfə, təbabət, elmi ilə məşğul olursan. Həyat fəlsəfəsində. İlham Namik Kemal'la mən uzun illərdir dostluq eləyirik. Mən onun elə tələbə vaxtlarından tanıyırdım, yəni ki, o İncisənət İnstitutunda aktyorluq fakültəsində oxuduğu vaxtlardan sonra da ki, gənc bir aktyor kimi onun oynadığı tamaşalara çox baxmışam. 80-ci illər idi. Məsələn, İlham bir gün daha gördüm, sən gəlirdi ki, Eldar Peskə, belə bir proyektim var, Əhmədzadənin parodiyaları var və mən o parodiyaları istəyirəm, oturaq işləyək, bir balaca belə bir səhnəciklərdən ibarət, belə bir balaca bir televiziya versiyalı belə bir veriliş eləyək. İlhamla başladıq bu, deməli, həm bu parodiyalar üzərində işləməyə, rəhmətli Rifət Əhmədzadə idi. O özü də məhəri gər ki, çox belə razı qalmışdı bu işdən. Çünki İlham doğrudan da çox yaxşı ifa elədi bunları. Hətta deyərim ki, indi bizdə bu Azərbaycan Dövlət Televiziyasında bunun lenti də qorunub saxlanılır. Mənim özümə bu yaxınlarda baxmışam, çox maraqlı gəlib bu. Görün, 20 ildən yuxarı keçib həmin parodiyaların üstündən. Hamımız cavan olmuşuq və belə baxanda həmin o parodiyalar bugün də öz aktuallığını saxlayır. Gözümün işıqı, gözəlin maralım, qurban olum sənə. Neçəsindən sürüşdüm, alimətdə ilişdim. Maaşımı məhkəmə ilə aldılar, yandım, biçdim. Dolaşıb şəhər-şəhər, tapdım səni bir təhər. Sən 5-ci çaşdım, il keşkimsən, ümidim verdi bəhər. Ay bu alimətdən, vay bu alimətdən, hara gedim gizlənim mən. Alimentin əlindən gəl, gəl, sevgilim gəl, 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 özgülüm gəl. Alimentdən gizlət məni, gözüm görməz kimsəni. Maralın, hara gedirsən, ayağımın altında ölüm. Qurban olum sənə, getmə, getmə. Dövlət
Cənnətim var, barım var, mənim təki yarım var. Təpəmizdə qosundursan, sənin ixtiyarım var. Açığım deyəm gərək, tapmışam təzə mələk. Yalvarıram alimətdən, heç olmasa sən əl çək. Gəl, gəl, qayğıma qal, gəl, gəl, qadamı al. Evinə ki saldın məni, gözüm görməz kimsəni. Ay bu alimətdən, vay bu alimətdən. Hara gedim gizlənim mən, alimətin ağlında. Bugün İlham Nami Kemal səhnəmizin ustası, kaliferlərdən biridir. O ilə bir teatrda işləmək, bir səhnədə olmaq çox şərəfli və çox məsuliyyətlidir. Özünə qarşı çox tələbkardır. Bugün İlham müəllim elə böyük bir sənətkardır ki, həmişə deyir ki, gənclər, istedadlı gənclər yanımızda olmalıdır. O həmişə işləyəndə deyir ki, ətrafımda gerek ustalar olsun. Həm böyük usta gerek olsun yanımda, aktor. Həm də ki, cavan tələbələr olsun. Mən bir dirijor kimi deyə bilərəm ki, mahnılar gəlib çatanda ya rəqs olanda elə ifa eləyir ki, bütün mahnılarını, bütün rəqslərdə alqış gedir. Mən bir kişiyəm, düşmüşəm arvadın əlinə. Mən bir kişiyəm, düşmüşəm arvadın əlinə. Əldən qoya gər, qolayacaq məni dilinə. Əldən qoya gər, qolayacaq məni dilinə. Bəs mən nə edim ki, qurtarımı böylə bəlada. Təxlisi qirban eləyim cövrü cəhada. Təxlisi qirban eləyim cövrü cəhada. Allah səni vursun belə arvad, belə arvad. Kim etdi səni mən fəqirə, tuş abəd sal. Saldı çatını dar boğazıma, mənim oldu. Eylədi mənim zəhmətimi, on dəfə min qar. Nəzr eyləmişəm, iş düşə arvadı boşayam. Çünki başqa əlacım yoxdur, boşamasam çatlaram. Heç bilmirəm amma nə kələk mən gəlim ona. Tərs kimi kəbin pulu da 5000 manat yazılıb. Bəs mən nə edim ki, həmi arvadı boşayam. Həm də kəbin pulu cibimdə qalsın. Həm də təzə bir arvad alım sözümə baxsın. Həm də təzə bir arvad alım sözümə baxsın. Teatr nə qədər doğma bir sənət məbədidirsə, əlbəttə teatrı bir sənətin gövdəsi hesab eləmək lazımdır. Bir ağac, palıd ağacının gövdəsi, onun bir budağı, ən böyük budağı kino, öbür budağı televiziya, öbür budağı estrada. Aktyorun da xoşbəxtliyi ondadır ki, onların hər birində özünün imkan daxilində öz məharətini göstərə bilsin. Bəlkə mənim də bir şansıma, bəxtiməmi, İstər filmlərdə, istər televiziyada, televiziya deyəndə əlbəttə ki, mən ana televiziyamızı nəzərdə tuturam. Azərbaycan televiziyası daima sənət adamlarına dəstək olub, dünən deyil idi, bugün deyil idi. Mənə biləyər ki, gələcəkdə də Azərbaycan televiziyası sənət adamlarının bütün uğurlarını dəstəkləyir və onları tamaşaçılarla bir daha görüşlərə hazırlayır. Azərbaycan televiziyasının müqtədir rejissorları ilə uzun illər çalışmışam, bugün də çalışıram. Mən böyük rejissorlardan Rauf Kazımovski, Tahir Tahirov, İsmət Səfərəlibəyov, Bünyad Məmmədov, Kərim Kərimov, Tariyer Vəliyev, Ramiz Həsənoğlu, Məhərrəm Bədirzadə, Şərif Qurbanəliyev, Etibar Babayev, Elxan Məsimov, Namik Qurbanov və indi bugünkü gündə yeni gənc rejissorlar gəlirlər Azərbaycan televiziyasına. Mənim üçün çox maraqlıdır ki, bu gənclərin də layihələrində
Mən iştirak edirəm və sevinirəm. Sevinirəm ki, sabahın yeni, samballı və maraqlı istedadlı rejissorları yetişir. Azərbaycan televiziyası bir xəzinədir. Bu xəzinədən hələ gənc nəsillər çox istifadə edəcəklər. Mənim sənət dostum İlham haqqında danışmaq çox xoşdur. Çünki İlham istər həyatda, istər səhnədə çox xeyirxah, çox pozitiv bir insandır. O tərəf müqabili olanda bir aktor kimi öz istedadını təbii ki, nümayiş elətdir, amma bununla bahəm o demək öz tərəf müqabilinə də elə bil ki, oynamaq üçün qida verir. Onun gözəl improvizələri olur tamaşalarda. Mən onu xüsusən demək Sabit Rəhmanın Nişanlı Qız tamaşasında bunun şahidi olmuşam. Sonra biz onunla sözün düzü bir afət tamaşası və günah tamaşasının çıxmaq şərti ilə qalan demək olar ki, komediya janrında olan tamaşalarda oynamışıq. Demək Qanlı Nigar tamaşasında da bizim çox gözəl səhnələrimiz var idi və o mən Bədidəni oynayırdım, orada Cici Bəyzadəni elə gözəl oynayırdı ki, səhnədə mən özümü saxlaya bilməyib onun elədiyi, misal üçün, gülməli mizanlara və yaxud onun elədiyi improvizələrə özüm də tamaşaçı kimi gülməli olurdum. Mən İlham Namik Kemalı bir sənət dostum kimi, bir gözəl insan kimi çox dəyərləndirirəm və çox sevirəm onu. Qaratay! Qaratay! Afətim, afətim, afətim! Sənin əlməyinə dəyərmi? Mən əvşələri çox sevirəm. Onlar çox qəribə, çox məmmalı bir çiçək. Bir də sənin əllərini, lətif köksünü öpdüyüləri üçün mən bənövşəyə pərəstiş edirəm. Ah, mən bugün səndə, sənin hər bir halında qəribə bir həyəcan görürəm. Qaratayım. Zatən sənin könlünü almaq, sənin məhəbbətdə nail olmaq, hər məcnunu aqil, hər aqili məcnun eləyə bilər. Aman, aman bu saxta pərəstişlər, bu yalancı, yalancı öpüşlər. Haydi, haydi, gəl, bax çiğnəlim, gəl. Dəqiq deyə bilmərəm, İlham müəllim neçə rolda, tamaşada iştirak edib. Bəlkə də yüzlərlə tamaşalardır. Lakin bir şeyi mən qəti özüm üçün yəqin etmişəm ki, İlham Namik Kemalın yaratdığı obrazlarda olan yumor böyük fəlsəfi yük daşıyır və İlham müəllimin oynadığı rollar insanı düşünməyə vadar edir və həmin rolda olan yumor islah edici bir yumordur. Mən kifayət qədər nümunə gətirə bilərdim, lakin mənə belə gəlir ki, İlham Namik Kemalın oynadığı obrazlar, rollar o qədər məşhurdur ki, hörmətli tamaşaçılarımız mən dediklərimi təbii ki, təsdiqləyə bilərlər. Müəyyən illər keçəndən sonra bizim Mədəniyyət İncəsənət Universitetinin professoru, rektor Timuçin Əfəndiyev məni dəvət elədi və belə bir sözdür. Niyə gəlib bu gənclərin
yetişməsində iştirak eləmirsən. Doğrudan da çox gözəl təklif idi. Artıq uzun illərdir ki, estrada və musiqili teatr aktoru kafedrasının müdürüyəm, professoram və mən gəncləri səmimiyyətlə deyə bilərəm ki, çox sevirəm. Çünki gənclik teatrın sabahıdır. Sabahsa bugündən başlayır. Ki, İlham müəllimi həm ekranda, həm səhnədə dəfələrlə müşahidə eləmişəm, onun sənətinə də, özünə də böyük hörmətim var. Mən şəxsən özüm İlham müəllimi doğrudan da hələ gənc vaxtlarından izləmişəm, onun sənətinə bir növ vurğun olmuşam. Yəni, belə götürsək, elə bir ki, mən bir karikaturaçı rəssam kimi İlham müəllimin sənəti ilə mənim sənətim biraz hardasa yaxınlığı var. Nə mənada? Çünki o sənətdə, sənətə gələn günündən, mən deyərdim İlham müəllimin, düzdür, o dramatik rollarda da biz onu görmüşük. Ancaq əksər rollarda biz onu bir gülüş ustası kimi, yəni ki, bu komediya ustası kimi görmüşük və onu da sevmişik. Həyatda qismət eləyib ki, yaxşı dostlarım olub. Bax, elə bugünkü gündə məktəb dostlarım. Hər ayrı-ayrı sahələrdə işləyirəm, amma biz hər dəfə bir-birindən görüşəndə həmişə sevinirik, ləzzət alırıq ki, gör, 66-cı ildə biz məktəbi bitirmişik, amma bugün də dostuq. Vahid dostum, Məmməd dostum, Mirzə dostum, Mirzağa dostum. Yəni, dostluq o vaxt müqəddəsdir ki, O, dostluqda təmənna yoxdur. Təmənnasız dostluğa eşq olsun. Balaca bir ailənin rəhbəriyə, iki qızım, iki oğlum var, həm də babayam. Həyatda nə qədər qazandıqlarımız da olur, amma itirdiklərimiz də az olmur. 89-cu ildə Namiq Kemal, yəni atamı itirəndən sonra mən istər-istəməz tək mən yox qardaşlarım da təsəlli kimi atamızın adını soy adı kimi qəbul elədi. İndi istər afişalarda, qəzetlərdə, kitablarda İlham Namiq Kemal, Cəvər Namiq Kemal, İlqar Namiq Kemal kimi qeyd olunur. İlham Namiq Kemal. Yəni, bu ad mənə nə deyir? Bu ad mənə ən birincisi qardaş deyir. Yəni, biz qardaşıq. İkincisi dostuq, həm də həmkarıq. Vaxt olub biz çiyin-çiyinə bir səhnədə, bir səhnəni bölüşmüşük, tərəf müqabil olmuşuq hətta. Yəni, neçə tamaşıdır, mənim də adlarını sayıb qutaran mərəm, çoxdur olar. İlham hər bir tərifə, hər bir yaxşı sözə layiq bir həm insandır, həm atadır, həm sənətkardır. Sənətkarlığını dövlətlə yaxşı qiymətləndirib yüksək səviyyədə. Onun gözəl balaları var. Bu yaxınlarda baba olub. Allah onu nəvələrinin sayını çox eləsin. Mən arzulayıram. Sənəm, keçin. Cənnə xala, bir dəyə gözləyəm. Növbiyə də inə aldı. Sənə köyələn oğlan, hara girirsən? Salam, İlik. Salam. Xeyrola, İlqar. Qaynana gətirmişəm, dişi ağrıyır. Amma orada da adam bu qədər. Neyin yer? Şimdi gəlirsən, göstərəm. Cənnət xala, gəl içəri. Ölüm, hara soxulursan. Görmürsən bu qədər adam növbəyə dayandı. Həkim mənim gəlinimdir. Mənə də növbə. Gəlinimdir, evdə çürüyəcəksin. Buraxmaram da salam, buraxma. Mən də gələcəm. Dayan, qoh. Tapdım, bu saat. Çək mənim kişimi. Sən burada nə edirsən?
Adaş, heç dadaş baladan danışmırsan. Axı dadaş bala mənim dostumdur. Göstər də dadaş balalı. Dadaş bala, buyur bax. La kator. Adı ki da tuvaysan. La kator de. Yox bir su elektrik stansiyası, bu suyu başın şıxatı. Başa düşdüm. Gəlmişsiniz məni soymana. Mən bizim şəhərdə olur da. Hələ yaxşımışsınız mənim üstümə gəlmiş. Başqası gəl, evi soyur, süpürür, aparır, qarət edir, qapısını yazır, fantomas qızıdır. Çox sağ ol. Bax, bu mənim planım. Bax, olanım daş başım. Götürün mənlə nəcək. Götürün. Nə plan, nə daş baş, nə nə pul? Adam, budur da puldur, körsən, puldur da. Bu kağız kağızı cibinizə qoyun da daş bala. Kağız kağız? Adam. Kağız kağıza görə Sovet adamı bir-birinə papışdıkır, ha? Qadaşlar! Gəlin, biz tamam, başqa şey üçün gəlmişik. Nədir? Biz gəlmişik sizə cihaz verməkdir. Ne? Siz hara getsəz, nə danışsaz, hamısını biz görüb işləcəyik. Neçə? Mən mələ şağı. 47 dadaş bala. Cəhsuz? Adam mən rüşvət verərəm, rüşvət alaram, adam sataram, mincür köpoğluğa barmaq qoyaram. Amma cəhsuzdu, heç var. Sən bir daha deyam, bir daha. Ona bu heç məsidir, ala. Dadaş bala, sizin bu əməlləriniz bizi heyrətləndirir. Adaş, heç mozalanlardan danışmırsan. Ölü dəmi sənin mozalanların üçün. Çəkildiyi mozalanları deyirəm. Əlbəttə olur. Bax da. Uşaqlar, bu stendlərdə gördüyünüz simeyləri bizim dədə-babalarımız ömür boyu yeyiblər. Bu təamlar... Holland pendiri, yumurta, süt, qatıq, xama, zquşonka, kalbasa, kapçonni, çayni, lübitilski, rasiski, dənəvər kürü, sardilka, sasiska, bunların hamısı necə də... Ləziz yeməklər idi, əziz balalar. Biri sil gözün yaşın oğlum. Ağıllı balalar, indi isə gedək evimizə. Uşaqlar, uşaqlar. Bir gün Azərbaycan teatrında müəyyən çətinliklər var. Bu çətinliklərə baxmayaraq, Namiq Kamal gənc nəslinin yetişdirilməsində də böyük rol oynayır. Kafedra müdürü kimi, İncəsənət Universitetinin professoru kimi gənclərə teatr sənətinin incəliklərini öyrədir. Mən onun yaradıcılığına həmişə sevinən, uğurlarına sevinən bir ziyalı kimi, bir dost kimi, bir Azərbaycan vətəndaşı kimi həmişə sevinmişəm və bundan görə ondan sonra da sevinəcəyəm, çünki İlham Namiq Kamal bizim Azərbaycan teatr sənətinin müasir dövrdə ən parlaq simalarından biridir. Allah onu qorusun millətimiz üçün, teatrımız üçün. Biz ondan yeni-yeni obrazlar gözləyirik. Bu obrazların arxasında canlı insan dayanmalıdır. Bu canlı insan həm insanları güldürməlidir, sevinç bəxş etməlidir, həm də öz ifa etdiyi rollarla cəmiyyətdə hələ də mövcud olan mənfi ünsürlərə qarşı insanları mübarizəyə çağırmalıdır. Cəlik, canım üçün mənim kimi, şəxsən mənim kimi təvazu görkəsən, heç çəkiləcəyin rollardan, oynayacağın tamaşalardan, quruluş verdiyin əsərlərdən danışmırsan, danışdan. Hazırlanacaq əsərlər çox, rollər çox. Sağlıq olsun.